kanalımıza müraciət edən vətəndaş Xəqani İbrahimovun ailəsi bildirir ki, o ötən ilin sentyabr ayından qara ciyər xərozundan əziyyət çəkir. Hal-hazırda isə bağırsağında qanaxmalar baş verir, ona təcili qara ciyər köçürülməsi lazımdır, lakin ailənin maddi imkanı yoxdur. Həyat yoldaşı Günel Əliyeva bununla bağlı adiətli qurumlara müraciətlərinin nəticəsiz qaldığını deyir və Azərbaycan xalqından kömək istəyir. Təfərruatlar video reportajda. Mənim oğlum Xəqani İbrahimov Çernobil qəzasından olan uşaqdır bu. Yoldaşım o vaxtı Çernobildən, oradan gələndən sonrauşaqlan uşaqdır. Yəni bu uşaq xəstə olub elə. Amma axırda indi daha heç də da nə qədər nə qüvvə toplamışıq, nə ilə bir şey yana əmələ gətirə bilmirəm. Mən bir dənə prezidentimlə, Mirvan xanımla bütün qurumlardan, mömürlərdən, haçxanım xanımlardan kömək istəyirəm ki, mənim bu balam ağır vəziyyətdə yatır, ona könə eləyəsiz. Yoldaşım Xəganə hal-hazırda qanaxmayla travmatologiya və reumatoloji şöbəsində yatır. Sentyabr ayından qaraciyər serozu aşkar olunub onda. Yəni sentyabr ayından bu günkü günə qədər yəni müalicə olunub. Bacardığımız qədər müalicə eləmişik amma hal-hazırda, yəni cəhamda ki, bildiyiniz kimi, qaraciyər e, serozunda qanaxtmalar olur. Ya mədə qanaxtması ola bilər, ya ağız qanaxtması ola bilər, axır yəni xəqanın gücdü, bağırsaq qanaxtması ilə travmatologiyada yatır. Dəfələrlə biz müraciət eləmişik, yəni ki, müraciət eləməmizə baxmayaraq bizi ancaq tibbi sığortaya yönəldirlər. Tibbi sığortada qaraciyər serozu yoxdur. Yəni müayinə baxılmır. İndi prezidentimizdən Mehriban xanımlan, Leyla xanımlan, xalqımızdan, adiətli qurumlardan yoldaşımcın kömək eləməyinizi xahiş edirəm. Çünki vəziyyət çox pisdir. Yəni onun qara ciyər dəyişilməsə 15 günəm, 20 günəm, yəni həyatını itirə bilər. Sizə yalvarıram, xahiş edirəm. Mənim yoldaşıma köməkli edəsiz. Bir çörpəsi var, 10 aylıq bir çörpəsi var. Yəni o çörpəni boynub iki qoymayasız. Yoldaşım Xəqani, onun atası Çernobil iştirakçısı olub. Cenobuldan sonra doğulan uşaqdır. Onda o Cenobulun fəsətlərdə, yəni xəqanində olub. Hardısı xəqanı 6 yaşınə qədər yeməyib. 3 yaşınə qədər danışmayıb. Yəni hal-hazırda məsələn yayda şuallar, günəş şualları düşəndə oynasa bayıla çıxa bilmirdi. Yəni qaraciyər xəstəliyinə əvvəllər, yəni o xəstəliklərlə bərabər bunda da ki, yəqin ki o şualların nəticəsindən olub, ya yəni, nəsil xəstəliklə də əlaqələr olaraq onda ciyərələb ki, funksiya öz işini içəridə, yəni yerinə yetirib də. Ona görə də ki, biz birdən belə hiss elədik ki, onun qarınında maye yığılıb. Sentyabr ayından bizi hiss elədi. Gördük vəziyyəti çox pisdir. Yeməy yemir, nəfəs ala bilmir. Apardım Sumqayıtda balneysalara klinikaları. Orda yoxladılar və qaraciyer serozu qoydular. İndi şükürlər olsun Allah'a ki, həkim heç garanti vermirdi. Müalicəsinə heç garanti vermirdi. Allah çox şükürlər olsun ki, Həkim müalicə belə bədən tələ, tələb elədi müalicəni götürdü. Amma yenə bu bu qanaqma vəfçi onun elə bir necə deyək, bir addım ölümün bir addımlığından dala çəkmişdi də biz onu. İndi təcili, yəni bütün həkimlər də diaqnozu qoyuş, xəqani təcili qaraçayə dəyişməlidir. Yəni prezidentimə müraciət etməyə istəyirəmcə. Cənab prezident, xəqaniyə yardım eləyin, köməkli eləyin, xəqani ayağa qalsın. Xəqaniyə qaraçayə köçürülməsində köməkli eləyəsiz. Yəni, maddiyyət hücumatından biz heç yerə gedə bilmirik. Əlimizdə olan 5 mat, 3 mat ancaq xəqani iynə dərmanının mənasını qorur. Dövlüz də bilirsiniz ki, panisiyada yatmaq necədir. And olsun Allahın adına gündə 80 mat, 100 mat tək zan qanaxtı mə iynə dərməninə pul verirəm. Hal-hazırda 11 dəqiqə, yəni ürəkləri rəncin olunub, qaraciyər büzüşüb. Yəni qaraciyər dalaq dalaqca sıradan çıxır. Böyrəkləri genişlənib. Yəni 5 günə, 10 günə, hə uzaqbaşı 1 aya Xəyanə kömək olundu olunmasa, yəni xəyanə həyatını da itirə bilər. Qaraciyə sirozunu məsələncə donur olu-olu 50 min eləyirlər. Amma donur məsələncə düşməsə, başqa bir yerdən gətirəsi olsaq, hərçə 60 min, 70 min məbləğində pul lazımdır ki, bizə yenə yəni xəyanə həm donur olsun, həm də ki özünə qaraciyə köçürsün, həyata qayıtsın. Müraciət eləmişəm Mərhəban xanımə. Nə baxım müraciətə? Dəfələrlə bax bu məşrublar hamısı Mərhəban xanımə fonda prezidentə ünvanlanan məktublardır. Hı. Elə sentyabr ayının maliyə olunub, hərçox oktyabr, noyabr aylarına mən dəfələrlə müraciət edilib, hələ məktublarım yadıda ki, travmatologiyada həkimin yanındadır. Biz ancaq bu şöməlik olunur ki, həkim müayinəsi, xəyənin analizləri Balnisada yəni olunur. Amma bizə hal-hazırda Qaracıq köçürülməsi lazımdır. Yəni mən burdan prezidentə səslənirəm. Xəyənin anası müharibə dövründə Bu evdən 3 dənə oğul müharibəyə yola salıb. Həmin ananın bu günçü gündə müraciəti yerdə qalır. Həmin ananın müraciətinə baxılmır. Yəni Xəqani vətənə, torpağa yararlı övlad olsaydı, necə necə yararlı, yəni xəstəliyə imkan versədi, sağlandığı imkan versədi, Xəqani də qardaşı Əliyullah kimi könüllü müharibəçi iştirakçısı ola bilərdi. Yəni Xəqani ona görə işlə keçə bilməyib. Mənim addətli qurumlardan xahişim odur ki, mənim yoldaşıma kömək edəsiniz. Mənim yoldaşıma yönləndirsinlər Qaracıya köçürülsün gömlük mərkəzi klinikasında Meydallar Kazimi bir də Taryel Qədimov Qədirov Qaradə Trampa həyatda keçirir. Xahiş eləyirəm prezidentimdən adiətli qurumlarda mənim yoldaşıma kömək eləsinər.